Salam Melüküm Azerbaycan halkına. Baki Azerbaycanlılara bir haber veririm. Boynuzu yere sokum sizin. Ben Kazakistanlı oğlanım. Kazakistan'da yaşıyorum. Kazakların Çin'de. 50 yaşa girmişim. Allah'a şükür. Ha, utanmırsınız, boynuzu yere sokum. O ne de Azerbaycan'da hamsi kişileriz orada yupka kofta giyip kras kalanıp gezirler. He, boynuza he, merd olanlar yoktu ne onu tutup başın kese. Bir kız var he, o... Her öz bir taraftan mene söz atmayım. Birinciden sözümde duran oğlanam. Razbor, mazbor diyen şeyleri var ha. Na polny ka tuşku bazaretli yajam liboynan. Ahmaq gedelərdən dəyirəm. Mən sizə yenə deyirəm. Qorxan hürkan yerim yoxdur. Kim olmasa olmasın gəlsin yanıma. Sizə zato namus vicdan uje paşti gəldi dirəldi. Mən sizə deyirəm. Mən prosta can xalqına axırıncı sözüm var. Bəlkə artıq danışmışam, əsəbləşmişdim. Əgər məndə günah varsa Artıq danışmışamsa bütün Azərbaycanla deyirəm bağışdıyın məni. Əsəbləşdim. Bəlkə də danışdığımı bilmədim. O şeyləri görəndən sonra o qız paltarı giyənlərə gördüm oğlan xaydağı, qız paltarı kimi. Ona mən namuslandım, hirsəndim. Mən bilmədim ki belə olacaq, hamınızın qəlbinizə dəyəcəm. Böyüküzdə, kiçiküzdə bağışdıyın məni yüzür istəyirəm sizlərdən siz sağ mə살amın canı sağ olsun Azərbaycan